Çin nüvə silahı ehtiyatını gözlənilənlən daha sürətlə artırır. Ölkə artıq 500-dən çox nüvə başlığına malikdir. Bu barədə Pentagonun hesabatında deyilir. Sənəddə həmçinin 2030-cu ilə qədər Çinin 1000-dən çox nüvə başlığına sahib olacağı ehtimal edilir. Məsələyə Çinin Xarici İşlər Nazirliyi münasibət bildirib, qeyd edilib ki, Amerika Birləşmiş Ştatları Müdafiə Nazirliyinin Çinin hərbi gücü ilə bağlı hesabatı faktları təhrif edir. Vurğulanıb ki, Pekin milli təhlükəsizliyi təmin etmək üçün nüvə arsenalını minimum səviyyədə saxlayır.